Qoy mən Elmandan soruşum, bəlkə Elman xatırladı danışdıqlarını. Buyur. Mən illər öncə Xarkovda ana 3 uşağını ərin yanında qoyur gəlir. 11 ay bu kişi baxır. 11 aydan sonra uşaqların ikisi geri qayıdır, ananın yanına gətirilir. Biri isə gah başına yara düşüb, yara ürəyinə qədər işlədi, öldü deyilir. İndi isə dünən studiyada etiraf etdi ki, uşaq qızdırmadan, 9 yaşlı qız qızdırmadan ölüb. 9 yaşını da bilmirdilər, ha? 7 yaş deyirdilər. Biz baxdıq bu şəklin üstünə ki, nə? 29-u 7-ci ay 1998. Deyir ki, dur mikrofonu ver mənə. Nə qədər? Xoşqədəm xanım. Nə bilim da o, mən sizə sözüm yox. Xoşqədəm xanım, bu şəkil mən bağda çəkdirmişəm. Sonra elə bir qardaşım oğlu sünnətində o şəkili mən vermişəm ki, orada toyda ki, anayan şəkili, ki, uşağımın şəkilidir. O kasetadan çıxır, video kaseta yoxdur, o sünnət şəkilində, o şəkil. 7 yaşındadır o qız. Elə bir bu şəkili mən itirmişdim. Elman, qızın neçə yaşı var idi yanında? 7 yaşındadır. Bir dəqiqə. 7 yaşındaydım. Mən 7 yaşındaydım. 7 sinifə qoymuşam. 9 yaşında. Xoşqədəm xanım, yaxşı hesablar. Dedilər o şəkilin. Xoşqədəm xanım, pnevmoniyadan ölə bilər. 7 yaşında. Valla bir onu bilirəm ki, bu balaca uşaqların Arda ilə Arın olmasaydı, onların yaşaması üçün mən məsuliyyət daşıyıram da. Yəni körpədirlər. Ən az onların 18 yaşına qədər böyüməsi üçün çalışmam gərəkir. İnanın, mənə bu dəqiqə bax bu studiyanı tərk edərdim. İçim partlayır, bəsdir, hə? Siz necə valideynlərsiniz? Siz necə ata-anasınız? Siz necə ata-anasınız? Övladını yayda gətirib, qışda gətirib, payızda gətirib, üzr istəyirəm, səs tonum qalxır. Çox üzr istəyirəm tamaşaçıdan. Ay, belə bilmirsiniz, hə? Bu nədir? İlahi, bu nədir? Mən dəhşət, mən ürəyim partlayacaq əsəbdən artıq. Soruşuram, hansı hissləri yaşadın? Sən balanı ölmüş görəndə nə hissləri yaşadın? Ona da cavab vermir, belə baxır. Ay xanım, uşağını nə vaxt gətirdi? İki uşağını nə vaxt gətirdi? Mən mart ayında, fevral ayında gəlmişdim. O may ayları idi, gətirmişdi uşağı. Leylanda sentyabrda məktəbə qoymuşam, 3-4 aydı. Nə vaxt gətirmişdi? Elə bir, xoş gedim xanım, fevral ayıydı, mənim yadımda da gəldi. Sənin, sənin gəlişin məni maraqlandırmır. Uşaqları nə vaxt gətirir? Bu may ayında, may ayında. Leylanda dünən nərə aprel idi, hə? Mən deyirəm, sentyabrda Leylanı məktəbə qoymuşam. Dünən aprel demişdim, bugünləri may oldu. Hə? Sabah artıq sentyabrda olacaq. Leylanı, çünki mən hesablayıram da, Leylanı sen... Sən uşaqlar insanı özündən çıxarırlar. Deyirəm ki, ay əlim-əlim, siz təsəvvür edin ki, indi xoşqədəmam, deyirik ki, indi valla, indi adam qalıb məhətlər belə bir dövran dəyişib, nə bilim bu filanlar, filanlar. Bu xanım 97-ci ildə uşaqlarını dünyanın düzündə qoyub gəlir. Mən hələ onu hələ araşdırıb belə dərk edə bilmirəm. Anası da deyib ona razı. Anası deyib bu razılaşıb. Məqsəd də olub ki, İşini dallarınca sürüsünlər, İşini cəzalandırma. Manipulyasiya eləsinlər. Bu da acıq eləyib getməyib, qalıb. Elman, mənə dünən danışdıqlarını doğru düzgün danış. O telefonla nə danışırdın? Telefonla qaynımla danışdı, dedi, neçə ildir, bu niyə şey qaldırmırdı, indi deyə çıxıb ortaya. Mən də dedim, nə bilim, bu da belə şey eləyir. Danışdım, dedi ki, yaxşı, indi getsəniz, qəbiri orada tapa biləşsən mi? Qaynım da sözümə dedi. Dedim, bəli, basırdığım yeri biləm, indi bir anarı, bir bəri opşum, ora çatanda adam dəqiq yerini şey deməyə. Yaxşı, sən niyə demirsən ki, sənə zəng etsələr heç nə demə və sonra da telefonun nömrəni qır at, onları da blok elə. Kim dedi ki, mən elə söz deməli. Sən demirsən. Elə söz olmuyor. Mən xahiş edirəm, bu kişinin danışığını bu studiyada eşidən varsa doğru düzgün danışsın. Danışmışam, mən burada danışdım. Orada danışmamışsın sən. Mikrofonu ver mənə.
Elman, səhv danışma. Sən aynla danışa-danışa gəlirdin. Sən girdin qəbristanlığın arasına. Özün yaxşı bilirsən axşam hardan gəldin, hara girdin. Sən də rus dilində danışırdın. Sonradan söndərdin Azərbaycanlısını. Yanı sağa zəng eləsələr, nömrəni qırt, tulla. Bunu mən eşitdim. Bu söz doğrudur, elmətdir. Bəli, Xoşqədəm xanım, axşam... Ondan mən... təşəkkür edirəm o tamaşaçımıza ki, mənə doğruları yazdım. Mən dünən eşitdiyimi deyirəm. Mən aşağı yenirdim. Aşağı yenəndə mən 29-a mülk etmək istəyirəm. Sonra dedim, yox, ki, olarkən də mən qayıtdım bəri. Xahiş edirəm. Gördüm, bu danışa-danışa gedir. Bu girdi qəbirsanlığın arasında. Dedi, xahiş edirəm səndən. Birdən sağ zəng eləyirlər, nömrəni taparlar. Olar. Rus dilində danışırdı, sonra Azərbaycanca danışdı. Sonra hansısa o gəldi bura, başqa bir qadını yığdı. Dedim mən, nəsə dedi, amma anlayamadım. Maşının səsi imkan vermədim mən bunu anlayamadım. Yaxşı, sən nə bildin ki, o qadını yığıb? Yox, qadının adını çəkdi, amma bilmədim. Aha, qadının adı yadında qaldı. Hə, onu bilmədim, yadından çıxdı. Rus dilində danışırdı. Əgər, bax, bu telefon buradadır. Çıxardın, görün orada mən rus dilində bir kəlmə söz danışmışam. Bunun demək oldu ki, dedi məni, daşıyacaq polisə məni boynuma qoyanmadı. Nəsə məni boynuma qoyacaqlar bunlar. Bunun dediyini mən eşitdim. Çünki mən bunun, bu girdi qəbirsanlığın arasında, danışa-danışa gəldi. Gəldi hələ burada da Stankada da deyil, bu yolun o yüzündə. Stankada da nə qədər danışdı. Bax, o yüzdə biz az qardaşı ilə bir ki, bu insan ki, nehrənin çarxaləsində, bax, insan ilə geri qalanırdı. Mən taksi ilə getmişim. Deyil, burada var, benim bölünə qarşıdan. Siftaforun da yanı qəbirsanlıqdır da. Sən bilmirsən, biz bilirik də, ora qəbirsanlıqdır. Bir qəbirsanlıq haradır? O siftaforun böyrü qəbirsanlıq. Zəng elədi ki, mən buradayam, qapının ağzında. Mən qayıtdım oradan piyada bura. Buradan çirkin indim ki. Söhbət belə olur. Sən nəzvedin o qəbirsanlığın yanında. Qəbirsanlığın yanında? Hə, o qəbirsanlıqda sən nədir? O qəbirsanlığın içində getmişdik. Ermədin qəbirsanlıqda, ermən qəbirsanlıqda ölməyə getmişdik. Bə sən nəzvedin o? Bu, qəbirsanlığın yoluna döndü, çəri. Demirəm qəbirsanlıq, dedim qəbirsanlığın yoluna döndü. Bazilə xalaldı. Sən də danışdıqların işçidən yoxdur. Mənə danışmışam, Nazlıq. Çox sözlə danışırsan, görmədin. Mən? Bəli. Mənim danışdığımı çıxarda bilərsən.